Rəşadətli Azərbaycan əsgəri düşmən tapdağında olan Qubadlı şəhərini erməni işğalından azad edib. Ordumuzun Qubadlı şəhərin mərkəzindən xalqa səslənişi artıq sosial şəbəkələrdə yayınlanıb. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Hal-hazırda Qubadlı şəhərində Azərbaycan Respublikasının dövlət bayrağı dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, yaşasın Qubadlı şəhəri. Qubadlı Azərbaycandır!